vatandaşın erzaklarını getirdiği Türkiye'den erzaklarını bu şekilde Azerbaycan Naxçıvan gömürlüğü bu şekilde böylece ne eləyir, əlinə qoyur. Bu haksızlık değil mi? Naxçıvan gömrük məntəqəsində vətəndaşın ərzaqlarını yerə dağıdıblar. Bu barədə məlumat sosial şəbəkələrdə yayılıb. Belə ki, vətəndaş iddia edir ki, ona məxsus olan Türkiyədən gətirdiyi ərzaq məhsullarını gömrük işçiləri yerə dağıdaraq ölkəyə keçməsinə imkan verməyiblər. Həmin görüntüləri sizlərə təqdim edirik. Vətəndaşın ərzaqlarını gətirdiyi Türkiyədən ərzaqlarını bu şəkildə Azərbaycan Naxçıvan gömürlüyü bu şəkildə beləcə nə eləyir, əlinə qoyur. Bu haqsızlıq deyil mi? Buna bir şey yapılması gerekir. Buradan Vasif müəllimə səslənirəm. Buradan İlham Əliyevə səslənirik. Səsimizi hər kəsə duyururuq. Baxın. Çəkdim yani. Ya 12 dakika, gel. Yok, bir dakika, bəklə. İnsanların, vatandaşın haqqını, əməyini bu şəkildə əl qoyurlar. Ne oldu? Bak Cabra. Zaten canlı yayındı, zaten canlı yayın. Yok, niye çekmeyeyim? Çekeceğim, her şeyi görsünler. Nasıl haksızlıktır. Bir de Azerbaycan devletidir. Vatandaş, hiçbir vatandaş hakkını savunamıyor.